İran mediasında yer alan xəbərlərə görə Əhməd Nejad Daxili İşlər Naziri Əbdülrıza Rəhmani Fəzliyə bir məktub göndərərək, anayasanın 27-ci maddəsinə əsasən oktyabrın 21-də Tehranda xalqın iştirakı ilə miting keçirmək istədiyini bildirib. Keçmiş prezident iqtisadi problemlər və hökumətin ölkənin idarə edilməsindəki səhvlər ilə Amerikanın təktərəfli zalımcasına atdığı addımlarına və İngiltərənin gizli müdaxilələrinə etiraz üçün icazə tələb edib. Qeyd edək ki, keçən il dekabr ayında başlayan və tezliklə bütün ölkəyə yayılan etirazlarda Əhməd Nejadın önəmli rol oynadığı iddia edilmişdi. Sepahın komandanı Məhəmməd Əli Cəfəri çıxışlarının birində ölkədəki etirazların başlamasında keçmiş bir səlahiyyətli şəxsin əli olduğunu bildirmiş və ad çəkmədən keçmiş prezident Mahmud Əhməd Nejadı günahlandırmışdı.